Salam, Real İntervyu efirdədir. Bugünlərdə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən davranış mədəniyyəti konsepsiyasının hazırlanması ilə bağlı layihə irəli sürülüb və layihə ictimaiyyətin birbaşa müzakirəsinə buraxılıb, belə ki, ictimaiyyət nümayəndələri öz fikirlərini, rəylərini bu layihə ilə bağlı, ümumiyyətlə, davranış mədəniyyəti konsepsiyası ilə bağlı öz fikirlərini interaktiv şəkildə bildirə bilərlər və nəzərə alaq ki, bütün bunlar da məhz Azərbaycanda 2021-ci ildə elan edilmiş Nizami Gəncəvi ilində baş verir. Doğrudan da çox maraqlı paralellərdir və elə bu konsepsiyanı müzakirə etmək üçün biz studiyamızda Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müşaviri, eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin icraçı direktoru Elnur Əliyevi dəvət eləmişik. Elnur müəllim, hər vaxtınız xeyir olsun. Hoş gəlmisiniz. Elnur müəllim, davranış mədəniyyəti konsepsiyası nədən irəli gəldi və nəzərə alaq ki, 2020-ci ilin sonlarında artıq Azərbaycan yeni bir dövrə qədəm qoydu, işğaldan azad edilmiş torpaqlar, böyük qayıdış və bunların artıq fonunda yeni bir termin ortaya çıxır, elə bugünlərdə də qeyd etdiyimiz kimi, davranış mədəniyyəti konsepsiyası. Bu, bizim Azərbaycan ictimaiyyətinə istər daxili, istərsə də beynəlxalq müstəvidə nələri verəcək? Təşəkkür edirəm dəvətinizə görə ilk növbədə. Davranış mədəniyyətinin əsasında Cənab Prezidentin göstərişi durur. Cənab Prezident tərəfindən nazir, mədəniyyət naziri qəbul olduğu zaman orada Azərbaycan ictimaiyyəti tərəfindən, Azərbaycan gəncləri tərəfindən, Azərbaycan dəyərlərinin, Azərbaycan ədət-ənənələrinin və ümumiyyətlə Azərbaycana məxsus tarixi irsin, ədəbi irsin yaşadılması, qorunması və onlara sahib çıxarılması üçün Mədəniyyət Nazirliyinin rolunun gücləndirilməsi istiqamətində bir tapşırıq vermişdi, göstəriliş vermişdi. Və biz də bu göstərişi əsas tutaraq da bu göstərişi yerinə yetirmək məqsədi ilə də bir institusional bir platforma yaratmaq təşəbbüsü irəli sürdük və davranış mədəniyyəti konsepsiyası məhz yaradılması məhz bu niyyətin bir nəticəsidir. Əslində, siz bilirsiniz ki, Mədəniyyət Nazirliyində hazırda geniş islahat prosesi baş verir və islahat prosesinin əsas məqsədi Mədəniyyət Nazirliyini cəmiyyətdə dəyər yaradan, dəyərin təbliğ edilməsini, Azərbaycanın ənəvi dəyərlərinin təbliğ edilməsini və onların yaşadılmasını əlaqələndirən bir qurum kimi inkişaf etdirilməsi məqsədi güdür. İslahatların əsas məqsədi budur. Və bu məqsədin də həyata keçirilməsində təbii ki, biz ilk növbədə bir sənəd şəklində platforma yaratmaq ehtiyacı duyduq və bu məqsəd də ki, yəni bu ümumi bir platforma yaratmaq, bu davranış mədəniyyəti Azərbaycanın dediyim kimi artıq əsrlərlə formalaşmış və müxtəlif mənbələrdə əks olunmuş milli mənəvi dəyərləri bir araya gətirib və onu izah edib və onu tarixin davamlılığını təmin etmək baxımından. Yəni bizim əcdadlarımız, bizim mütəfəkkirlərimizin bizə verdiyi irsi, fəlsəfi irsi, dəyər irsini yaşatdırmaq üçün, onu və institusional bir şəkildə ortaya qoymaq üçün bir təşəbbüsdür. Bu təşəbbüs bir neçə mərhələdən ibarətdir, yəni həyata keçirilməsi bir neçə mərhələdən ibarətdir. İlkin mərhələsi bu sorğunun keçirilməsidir. Məqsəd nədir? Biz Azərbaycan vətəndaşlarının müxtəlif tarixi və ədəbi, mənəvi dəyərlərimizə dair rəyinin, hazırdakı mövqeyinin, yanaşmalarının öyrənilməsini, araşdırılmasını istəyirik və bunun əsasında da sonradan növbəti mərhələyə keçəcəyik. Növbəti mərhələ isə dediyim kimi bizim mənəvi dəyərlərin elmi baxımından öyrənilməsidir, araşdırılmasıdır və burada da iki hissə var. Bir hissə deməli, bu bizim tarixi mənbələrimizdir, bizim yazıçılarımızdır, bizim şairlərimizdir, bizim mütəfəkkirlərimizdir və siz çox doğru buyurdunuz. Bu baxımdan bu davranış mədəniyyəti konsepsiyasının yaradılması təşəbbüsü Nizami Gəncəvin 880 illiyinə üst-üstə düşməsi əslində çox maraqlı bir təsadüfdür və bu nədir? Yəni bunun əslində arxasında nədir? Nizami Gəncəvin biz hesab edirik ki, əslində Azərbaycan milli dəyərlərinin, mənəvi dəyərlərinin bir ensiklopedik bir yanaşmasını öz əsərlərində əks etdirib. Və təbii ki, Nizami Gəncəvi də məsəl üçün bu davranış mədəniyyəti konsepsiyasının yazılmasında bir mənbə kimi çox vacib rol oynayacaqdır. Eyni zamanda başqa mənbələrdən istifadə olunacaqdır. Məsələn, Dədə Qorğuddan, Oğuznamədən və digər Azərbaycan hər əsrdə çox böyük bir mütəfəkkirlər olub, şairlər olub və bunların hamısının irsi məhz Azərbaycan mənəvi dəyərlərinin formalaşdırılması baxımından öyrənəcəkdir. Bu bir istiqamətdir. Eyni zamanda bizim məqsədimiz Azərbaycanın mənəvi dəyərlərinin
irəli gələn normaların, irəli gələn fikirlərin müasirliyə və müasir Azərbaycan vətəndaşının uğurlu olmasına bir töhfə verəcə biləcək şəkildə formalaşdırmaqdır. Və bunun, bu nə ehtiva edir? Bir, eyni zamanda gələcəkdə, məsələn 2025-də, 2030-da dünya əmək bazarında belə hansı kompetensiyalar tələb olunacaq? Dünya çapında, dünya miqyasında biz bunları da araşdırırıq. Və bunları araşdırmaqla, eyni zamanda milli mənəvi dəyərləri araşdırmaqla bunların biz kəsişmə nöqtəsini müəyyənləşdirmək istəyirik ki, bizim hansı milli dəyərlərimiz gələcək Azərbaycan vətəndaşını və Azərbaycan vətəndaşını uğurlu edəcək. Azərbaycan vətəndaşı uğurlu etmək nədir? Azərbaycan cəmiyyətini uğurlu edəcək, cəmiyyətini uğurlu etməcə iqtisadiyyatı uğurlu edəcək və məqsəd budur. Və təbii ki, bunların əsas məqsədi Azərbaycan dövlətçiliyinin qorunmasıdır. Azərbaycan dövlətçiliyinin, Azərbaycan cəmiyyətinin təhlükəsizliyinin təmin edilməsidir. Və təbii ki, təhlükəsizliyini təmin edəndə biz ilk növbədə mənəvi təhlükəsizliyinin təmin edilməsini danışırıq. Çünki biz bilirik ki, hazırda qabalaşdırma prosesləri gedir. Məsələn, internet hər insanın, hər vətəndaşın evində var. Və biz bilirik çox bir hallarda bizim gənclər, cavanlar daha çox internet vasitəsilə ünsiyyət qururlar, daha çox oradan məlumat alırlar. Və təbii ki, bəlli bir faktdır ki, dünyada bir neçə mərkəzlər var ki, milli mənsubiyyətin yuyulması istiqamətində məqsəd yönlü iş aparılır. Və biz də təbii ki, bu davranış mədəniyyəti konsepsiyasının formalaşdırılmasının əsas məqsədindən biri bu təhdidlərin qabağını almaqdır. Və Azərbaycan vətəndaşı üçün, Azərbaycan gəncləri üçün çox aydın şəkildə, çox izah edilmiş şəkildə bizim milli mənəvi dəyərlərin nədən ibarət olmasını izah etməkdən ibarətdir. Elnur müəllim, bax, qeyd edirik, davranış mədəniyyətinin hər bir fərd üçün təsirli olması, yəni effektiv olması. Bax, indi biz sosial şəbəkələr bugün trenddir. Davranış mədəniyyəti konsepsiyası hazırlanarsa, sosial şəbəkələrdə insanların davranış mədəniyyətində bu nə dərəcədə təsir göstərəcək? Çünki kifayət qədər biz görürük, məsəl üçün, hər hansı bir mövzu ilə bağlı yerli, yersiz rəylər formalaşır, fikirlər formalaşır və çox təəssüf ki, o rəylərin arxasınca gedən bir toplum yaranır. Bax, bu məsələlərdə, çünki sosial şəbəkələr bugün əsas bizim təhlükəsizlik mənbələrimizdən birinə çevrilməkdədir, bunu etiraf edək. Davranış mədəniyyəti konsepsiyası məhz sosial şəbəkələrə də öz təsirini göstərə biləcəkmi insanlarda bir təfəkkür olaraq? Biz təbii ki, bu davranış mədəniyyəti konsepsiyası bir platforma rol oynayacaqdır. Aha. Və bu, dediyim kimi, dəyərləri aşılayacaq, bunları izah edəcək, bunları elmi yanaşma ilə Azərbaycan vətəndaşına təqdim edəcək. Və bu da nə imkan yaradır? Artıq bu növbəti mərhələdə biz bunu müxtəlif ölçülərdə həyata keçirə bilərik. Məsələn, bunu təbii ki, bu ancaq Mədəniyyət Nazirliyinin bir yerinə gətirəcə biləcək bir məsələ deyil. Bu, əslində, bütün Azərbaycan cəmiyyətinin... İcraçı cəmiyyətdir. İcraçı cəmiyyətdir, icraçı bütün hökumətdir. Məsələn, təhsildə bu tətbiq oluna bilər, gənclərlə işdə tətbiq oluna bilər. Ən vacib məqamlardan biridir ki, hesab edirik ki, əslində davranış mədəniyyəti bilavasitə iqtisadiyyatın uğurlu qurulmasına da bağlıdır. Məsələn üçün, bizim ənənəvi bir dəyərlərimizdən biri məsuliyyətdir. Azərbaycan tarixində siz bilirsiniz ki, çox böyük tarixi proseslər baş verib bu ərazilərdə. Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti müxtəlif bir müharibələrdən keçib, müxtəlif testlərdən keçib və təbii ki, bu hadisələrin sırasında keçən ildə yaşadığımız torpaqlarımızın azad olma üzərində vətən müharibəsi müstəsna roldur və prezidenti olmayan bir roldur. Əslində, biz 44 gün ərzində çox böyük bir millətin səfərbərlik olmasına şahid olduq. Və biz gördük ki... Bu özü yeni bir mədəniyyət idi əslində. Bəli, o böyük bir mədəniyyət idi və bizim əslində davranış mədəniyyətimizin məqsədi nədir? Biz hər zamanında yalnız yox, biz sülh zamanında da öz dəyərlərimiz ətrafında səfərbər olaq. Və təbii ki, bu 44 günlük müharibə bir daha bizim bayrağımızın vacibliyini vurğuladı. Bəli. Və təbii ki, Azərbaycan əskəri, yəni bayrağa sayrılaraq öz şəhid elədi, özünü cavanlığın sağlamlığından keçdi və təbii ki, bayrağın əhəmiyyəti bir daha vurğulandı, bayrağın müqəddəsliyi bir daha vurğulandı və təbii ki, bizim davranış mədəniyyətinin də əsasında məhz Azərbaycan vətəndaşının tam şəkildə Azərbaycan bayrağına sahib çıxması məsələsidir. Burada da yazılıb ki, yəni sizin artıq yaydığınız, yəni ictimaiyyətə çatdırdığınız posterlərdə də var ki, mədəniyyətimiz bayrağın rəngindədir. Bunu istərdik izah eləyək, üç rəngli bayrağımız və sizin irəli sürdüyünüz konsepsiya. Bəli, ümumiyyətlə bütün tarixəndə və bütün coğrafiyalarda yəni bayraq hər zaman milləti birləşdirən ilk rəmz olub.
Və bayrağın tarixən bütün xalqlarda belədir, formalaşdırılması bayrağın rəngləri millətin əsas ideallarının əks etdirir. Əsas dəyərlərin bir kristalizasiyası olub, tarixən belə olub. Və bizim də təbii ki, üç rəngli bayrağımız çox müstəsna bir əhəmiyyət daşıyır bizim üçün. Və dediyim kimi, bunun əhəmiyyəti bir daha Azərbaycan əskəri, Azərbaycan cəmiyyəti olaraq biz bunu bir daha vurğuladıq, daha bəlkə də müqəddəsliyini yüksək bir səviyyəyə çatdırdıq. Və təbii ki, indi bizim növbəti mərhələmizdə, biz dediyimiz ki, məqsədimiz odur ki, biz istəyirik ki, eyni zamanda Azərbaycan cəmiyyəti sülh zamanı da bu bayraq ətrafında özünü səfərbər eləsin və bizim qələbəmiz, bizim zəfərimiz artıq bizim mədəniyyətimizin bir hissəsi oldu və bunun da bayrağı zəfər mədəniyyəti deyək. Zəfər mədəniyyəti oldu və bu zəfər mədəniyyətinin də bir vasitə ilk rəmzi yenə bayrağımızdır. Və biz də istəyirik ki, biz bu bayrağın rənglərinin ehtiva etdiyi dəyərləri tam başa düşək. Məsələn, bizim hər bilirsiniz ki, hər bayrağın bir mənası, bayraqda olan hər bir rəngin bir mənası var. Ona məsələn, türk soyluluğu var, müasirlik var, İslam kökləri var. Amma bunlar təbii ki, bu mənaların arxasında bir dəyərlər durur. Yəni biz istərdik ki, Azərbaycan vətəndaşı bu dəyərləri yaşatdırsın. Aha. Və bu dəyərlər nədir? Məsələn, biz bunu elmi yanaşma ilə bir təhlil eləmişik. Məsəl üçün bu göy rənginə, mavi rənginə assosiasiya olunan dəyərlər mərdlikdir, güclü olmaqdır, təşkilatlanmaqdır və bu dəyərlərdən irəli gələn kompetensiyalar da var. Yəni biz Azərbaycan vətəndaşı bu dəyərləri özündə inkişaf etdirmək üçün hansı kompetensiyalara sahib olmalıdır. Məsələn, qırmızı rəng biz bilirik müasirliyin rəngidir. Müasirlik nəyə ehtiva edir? Müasirlik yaradıcılığı ehtiva edir. Yəni insan müasir olmaq üçün ilk növbədə yaradıcı olmalıdır. Və təbii ki, özü kreativ yanaşma. Kreativ yanaşma olmalı, özü müasir olmalıdır. Amma bu dəyərdir, bəli, amma biz vətəndaşlarda bu dəyəri inkişaf etdirmək üçün hansı kompetensiyalar onlar sahib olmalıdır. Və belə-belə də hər bir rəngin arxasında duran dəyərləri və təbii ki, biz hesab edirik ki, bir daha, yəni biz onun da şahidi olduq ki, yəni Azərbaycanın ərazilərinin azad edilməsi müharibədə, yəni bütün millət birləşdi. Dinindən, etnik mənsubiyyətindən, yaşından asılı olmayaraq. Və bunlar nəyə birləşdi? Bunlar bu bayrağın ehtiva etdiyi dəyərlər ətrafında birləşdi. Onlar mərd oldular, onlar güclü oldular, onlar müdrik oldular, onlar təşkilatlanan oldular. Və onlar müasir oldular, bu texnologiyanı nəzərə alsaq. Onlar hətta bu dünya çərçivəsində, dünya mediasında da çox geniş müzakirə olunur. Azərbaycan innovativ müharibə apardı. Azərbaycan müharibəyə belə yaradıcılıq yanaşması göstərdi. Və biz, əslində biz müharibə zamanı bütün bayrağımızın dəyərlərini yaşatdırdıq və qələbədə çaldıq. Yəni bizi müharibədə qələbəyə aparan bayrağımız sülh zamanları da bizi qələbəyə aparmalıdır. Biz buna inanırıq və əsas qələbə də nədir artıq qarşımızda duran, yəni biz istəyirik ki, bizim iqtisadiyyatımız davamlı olsun, bizim cəmiyyətimiz uğurlu olsun və bunun arxasında bunu edə biləcək yeganə şəxs Azərbaycan vətəndaşıdır. Azərbaycan vətəndaşı özü yaradıcı olmalıdır, özü güclü olmalıdır, mərd olmalıdır, layiqətli olmalıdır ki, bunun töhfə verdiyi iqtisadiyyat da uğurlu olsun və bizim də məqsədimiz odur ki, insanlara, Azərbaycan vətəndaşına bir bəlli bir platforma dəyər platforması yaradıq. Sizin məsələyə gəldik, qeyd etdiyiniz məsələyə gəldik. Təbii ki, bu individual vətəndaşların bir məsuliyyətinə ibarət bir işdir. Sosial medialarda hətta kommentariyalar belə. Əslində, məsəl üçün, biz dediyimiz dəyərlər cəmiyyətdə düzgün aşılansa, biz dediyimiz dəyərlər ətrafında vətəndaşlar səfərbər olsa, təbii ki, ləyaqətli ol insan çox ehtiyatla yanaşar sosial mediaya. Təbii ki, mərd olan insan çox ehtiyatla yanaşar sosial mediaya. Təbii ki, müdrik olan insan çox ehtiyatla yanaşar. Və bizim məqsədimiz budur ki, Azərbaycan vətəndaşları da bu dəyərlərə bir daha nəzərdən keçirsinlər. Bu dəyərlərə sadiqliyini bir daha fikirləşdirsinlər. Çünki artıq bizim başqa yolumuz da yoxdur. Biz bu bayraq üzrə bir daha şəhid vermişik. Bu bayraq üzrə bir daha mücadilə aparmışıq və biz də bu bayrağa sahib çıxmalıyıq. Və Nur müəllim, son olaraq çox qısa zəhmət olmasa deyərdiniz, artıq bir neçə həftədir bu proses gedir. İctimaiyyətin buna marağı necədir, hansı səviyyədədir bugün üçün və başqa insanlar, hansı ki xəbərləri yoxdur, məlumatları yoxdur, necə bu konsepsiyaya demək öz rəylərini bildirə bilərlər? Qeyd etdiyimiz kimi, hazırda biz ilkin mərhələdəyik, sorğu mərhələsindədir. Bəli, bu bir ay çəkəcək, biz bir ay müddət vermişik ki, Azərbaycan vətəndaşları, 18 yaşdan yuxarı olan Azərbaycan vətəndaşları burada fəal iştirak eləsin və sizə demək istəyirəm ki, artıq çox biz gözlədiyimizdən də çox böyük bir fəal iştirak var və biz buna görə təşəkkür edirik Azərbaycan cəmiyyətinə və təbii ki, vaxt bir daha vaxt
vaxtımız var və iştirak eləməyən insanları da dəvət eləyə istəyir, dəvət eləyə fürsətdən istifadə edərək mən dəvət eləmək istəyirəm ki, daha fəal iştirak eləsinlər və bu davranış mədəniyyəti cəmiyyətimizin bir məhsulu olduğunu və davranış mədəniyyətinin həyata keçirilməsinə cəmiyyətimiz bilavasitə individual şəkildə sahib çıxmasına çox vacibdir və biz istəyirik ki, bütün mərhələlərdə cəmiyyət inkişaf bu məsələdə iştirak eləsin. Elnur müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və davranış mədəniyyəti konsepsiyası ilə bağlı ətraflı məlumatlara təqdim etdiyinizə görə uğurlar diləyirik. Mən təşəkkür edirəm, çox sağ olun. Qeyd edək ki, hər bir Azərbaycan vətəndaşına ünvanlanmış davranış mədəniyyəti konsepsiyası layihəsindən danışdıq və həm söhbətimiz Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müşaviri, eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin icraçı direktoru Elnur Əliyev idi. Salamat qalın.